Çorba cür Çorba, yazıyoruz. bəli. Biz çorbayı şəlğəmdir. Şəlğəm Bu soğuk dəyməyən. Doğrudur. Bəd nə xədir qarın ağrısına zada. Çox bu şəlğən təsiri var deyə hər kəs yiyə. Bəli. Bəd tamam mikrobu bədəni Bəli, şəlğəm, bəli, çox yaxşıdır. Bu, xüsusilə də ki, qış fəslinin nəzlə soğuk dəyməsi üçün çox yaxşıdır. Yaxşı, bunun hazırlamaq üçün nə maddələr lazımdır bizim üçün? Bizim şəlğəm ehtiyacımız var. Bəli. Şəlğəmi ki, nə aldıq. Təqribən 200 qram biz şəlğəm gərək alaq. Yəni, 2 dənə olur? 2 dənə. 2 dənə şəlğəm ki, aldıq. Bəli. Biz 2 dənə şəlğəmi, bizim su zadımız vardı, besla. Qələm su varımızdır. Bəli, bəli. Biz alam mən qələm suyunu qoymuşam burada qaynayır. Bu şəlğəmləri xırda-xırda eləyirəm. Bəli. Əvvəl tökürəm qələm suyunda pişir. Bəli. Pişəndən sonra... Can, mən üzr istəyirəm, söhbətinizə müdaxilə eləmək istəmirəm. Amma əvvəlcə siz qıda maddələrini bizim üçün deyin. Tamaşaçılarımız bəlkə hazırlamaq istəyirlər. Aha. Şəlğəm buyurdunuz. Bir şəlğəmdir. Qələm suyudur. Ya ət suyu. Bəd kökdür. Kök. Kök. Neçə dənə kök? Cəfəri, bir dənə kök. Cəfəridir. Bəli. Bəd bizim unumuz vardı. Nə qədər un? Un təqribən bir nəfərə 50 qram. 50 qram. 50 qram da bəli. Bəd bir bizim yağımız vardı. Bunların hamısını bunu ki coda cür veririk. Yağla unu coda gərək soxuruq. Ona ayrıca, ona ayrıca. Bir də soğan varımızdı. Bəli. Soğanı ki bununla amad eləyirik yağla. Bəli. Onu da ondan amad eləyirik. Ondan sonra gəlirik supun üstünə. O zaman mən bunları bir də təkrarlayım. 2 dənə şəlğəm, 2 ədəd şəlğəmimiz var. Sonra bir kökümüz var. Cəfərimiz var. Kərəvizimiz var. Mən görürəm kərəvizimiz bəli. Də var. Unumuz var. Soğan və yağ. Yağ, bəli, bəli. Yaxşı. Cənab Pənah, o zaman biz bir də mətbəxə geri dönəcəyik. Bir də bəli, dediyiniz kimi ət suyu, yaxud qələm suyu. O ət suyu, bunun elə nə qədər tamı vardır, bəli, qələm suyundadır. Qələm su ki, qəşəng, düyü unudur. Zorrat unudur. Bəli. Bunları bir əsla əncam veririk. Mən ələn bu düyü unun qəşəng soğanla, yağla təft vermişəm. Bəli, unumuzu yaxşıca qızartdınız. Əlan bu amad oldu, qızarıbdır. Bəli. Bəd bizim ki şəlğəmlərimiz bu qələm suyunun içində amad olubdur. Biz buna izafə eləyəcəyik ki bu... Əvvəlcə deyin görək ki bu şorbanın içində nələr var? Bu şorbanın içində əvvəlcə bir şəlğəmi tökürük. Şəlğəm vardı. Bəli. Bəd kök varımızdı. Düyü də varımızdı. Bəd düyü, çün bu zat düyüdür. Gərək düyü də kəm içində ola. Bəli, çünki görürəm. Çünki məlum ola ki, bu besla eyni... Yaxşıca həlim salsın. Həlim salsın. Bir xatırı ona görə... İndi bunun içində düyü tökdünüz, bəli, soğanımızı, doğradınız tökdünüz. Bəli, kökü, şəlğəmi. Kökümü, şəlğəmi. Və bir qətirə də səbzi atmışam ki, bəli, o səbzi təmi, tamı əvəz olsun. Bəli, biraz da o kərəvizlərdən və cəfərlərdən doğradınız yaxşıca. Bəli. Bəli, hansı ədvaları tökmüşsünüz? Bəli, ədviyə bizim... Zəncəbil varımızdır, duz varımızdır, biber varımızdır. Bunları biləsinə izafə eləyirik. Bəli, onları da əlavə. Çün bunun rəngi də gərək elə özü ağ ağ rəng olur. Ağ buna rəng tomatı olmaz. Yox, fəqət bunları vururam ki, bir ünvanı ki, axırda istəyirəm xoşkil ola bilsin. Yaxşı. Cənab ana, indi bu undan əlavə eləyirsiz şorbamıza. Elə bəli, bu undan... Nə mərhələdə o əlavə olacaq? Bunlar... Çox da tez pişən bir şorbadır əziz tamaşaçılarımız. Demək olar ki, bizim şorbamız elə burada hazırdır. Elə burada hazırdır. Bu məvaddə, besləb, bu aynı önləmiz ki, pişdi, şəlğəmimiz zat gördük pişib. Bəli. O moğə biz unumuzu izafə eləyirik. Yəni, hamısını... unu berenc. Bəli, düvi. Düvi unun biz ona izafə eləyirik. Ta həddi ki, ələn bir gətirəsən götü yuxarı gör, ələn bu nə cürdür? Buna va, ələn qəşən. Bəli. Bu elə yaxşıdır, qatıdır. Sift olur bəli, da, besləb. Bu sift olur da, bundan izafə əgi eləsin, xarab olar bizim supumuz. Bəli, bəli. Yaxşı, o zaman biz bunu biraz daha qaynamağa qoyacaq. Bəli, qaynamaya qoyacaq. Onu əlavə edəndən sonra qoyuruq qaynasın. Qoyun bunun ağzını. Bəli, bəli, qoyaq. Bunu qarışdırmaq lazım deyil artıq. Yox, da istəmir. Mən sizin də adınızdan daddım. Çox dadlı, çox ləzzətlidir. Cənab Pənahə, əlləriniz ağrımasın. Cənab Pənahə bizim şorbamızı hazırlayıb.